Gəmiqayət təsvirləri ən qədim maddi mədəni iş nümunələrindən biridir. Ordubatır ölü Nəzirbaz kəndi yaxınlığında yerləşir. Qədim dövrdən başlayaraq bu günə kimi yaylaq kimi istifadə olunur. Neolit dövrünə aid olan keramika nümunələrinin Tunç dövrünə aid həm qəbir abidələri, həm yaşayış yerləri, qədim nekropollar aşkar olunub ki, bu da həmin ərazidə insanların qədim dövrdən yaşadığını sübut edir. Bu qayaüstü təsvirlərdə qədim insanların mifoloji təfəkkür tərzində heyvanlara sitayiş ilə bağlı inancları, məhsuldarlıqla bağlı inanclar öz əksini tapıb. Cəmiqayədə olan təsvirlər eradan əvvəl 5-ci, 1-ci minillikdə. Amma son araşdırmalar göstərir ki, burada eradan əvvəl 7-ci, 6-cı minilliklərə aid də təsvirlər vardır. Buna görə də Cəmiqaya qayaüstü təsvirləri bizim tariximizi, mədəniyyətimizi, maddi mədəni işimizi öyrənmək baxımından olduqca əhəmiyyətlidir və bu abidələri də biz qorumalıyıq, saxlamalıyıq, yaşatmalıyıq.